den ibaret. Quba'nın icra başçısı Ziyəddin Əliyev. Quba'nın icra başçısı Ziyəddin Əliyev. Birinci fotosunu göstərək, bir tanıyasız da bu debil oğlu deyil. Donut doyuz oxşar gedən tanıyasız. Quba'nın icra başçısı. Xəbəri çatdırıram sizə. Quba'nın icra başçısı Ziyəddin Əliyevdir. Bəyək şəkilini göstərdiyim. Quba'da şəhər daxili yolları sahibkarların hesabına təmir etdirir, yol saldırır. Bütün bunlar azmış kimi Ziyəddin Əliyev koronavirustan da pul kazanır. Bəli, virustan. Quba'da koronavirus fonduna pul keçirməyi sahibkarlardan məcburi tələb edir. İcra başçısı bu işi Quba Bələdiyyəsinin sədri Anar müəllimə tapşırıbdı. Kim pul vermirsə işləyə bilməz. Hətta sərt karantin dövründə Azənenerjinin keçmiş şefi Etibar Pirverdiyevin mağazaları, Şahdağ Ticaret Mərkəzi mağazaları və Şahdağ Ticaret Mərkəzi gecə gündüz işləyibdi. Sabiq Eko Nazir gecə gündüz işləyir. Sabiq Eko Nazir Hüseyin Qulu Bağırovun keçmiş müdafiə naziri Səfər Əbiyevin obyektləri də eləcə işləyibdi. Əsas odur ki, icra başçısının pul verilsin. Orta olan yəni bütün hamısı işləyibdi. O necə deyirlər, Hüseyin Bağırovun və Müdafiə Naziri Səfər Əbiyevin. Ziyəddin Əliyev son vaxtlar Zərdabi qəsəbəsində çox böyük bir şadlıq sarayı alıbdı. Fayton restoranı da icra başçısının obyektidir. İcra başçısı Leyla Şixlinskiyə məxsus SPA bərpa mərkəzini də ələ keçirib. Aldığımız məlumatlara görə, Dövlət Təhlükəsizlik Xidmətinin aldığı məlumata görə, Leyla Şixlinski deməli bunu ilə yatağa giribdi. Əzəm vətənəm, fikir verə. Leyla Şixlinski Quba'nın icra başçısıyla da yatağa giribdi. Vay, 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 vay. Vay və İlham Əliyevin keçmiş sevgilisi, atasının ona qoyduğu əmanət, öləndə son arzusu, Heydər Əliyevin öl ha öldə sonuncu soskası olan Leyla Şixlinski. Xeyirdim, İlham Əliyev. Sənin anan sayılır, cicana.